biz hoy. Ben Akoni. Maalesef 42 bini aştı. Araba Azerbaycan toprağı. Nagorno Karabakh adı часть Азербайджана. Şu. Azerbaycan öz suverenliğini berpa etmiş. Ölkə və dünya gündəmindən xəbər verəcək, nə baş verir sualına cavab axtaracağıq. Yaxın bir saat ərzində isə bələdçiniz mən olacam Jalə Həsənli. Axşamınız xeyir olsun, anonslara nəzər salaq. Azərbaycanlı idmançı Kamil Zeynallının Ermənistanın tələbi ilə Domodedovo aeroportunda saxlanılması, daha sonra Azərbaycanın dövlətinin işə qarışması ilə azadlığa buraxılması ciddi suallar ortaya çıxardı. Ermənistan neçə Azərbaycan vətəndaşını axtarışa verib və onlar kimlərdir? Bu hadisə prezidentə çevrilə bilərmi? Bir qədər sonra ekspertlərimiz aydınlıq gətirəcək. Münxen konfransından sonra Ermənistanda artan ciddi təzyiq Paşinyanı təcili Fransaya apardı. Erməni başnazir himayədarlarından bu dəfə nə istəyəcək? Böyük qardaş Bakı Türkiyə qarşı hansı addıma gedə bilər? Bir qədər sonra bu mövzuya da toxunmuşuq. Ətraflı məlumatınız olacaq. Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan Bakıdan da yeni təkliflər paketi aldıqlarını açıqladı. Avropa İttifaqı missiyası ilə Rusiya sərhədçiləri arasında yaşanan gərginlikdən danışdı. Nə baş verir, söhbət hansı gərginlikdən gedir, müzakirə edəcəyik. Avdiyevkada yaşanan dəhşəti ölən rus əskərlərini görən rus bloger özünü güllələdi. Amma öldürüldüyünü iddia edənlər də var. Beləliklə, Avdiyevkada nə baş verir, Rusiya-Ukrayna cəbhəsində vəziyyət necədir? Bir qədər sonra studiyamızda ekspertimizlə müzakirə edəcəyik. Minalanan zonadan keçərək Azərbaycan ərazisinə daxil olub. Faktla bağlı araşdırmalar davam etdirilir.
Ötən gecə Moskvadakı Domodedovo havalimanından Bakıya qayıdarkən saxlanılan fitness məşqçisi Kamil Zeynallı sərbəst buraxıldı. O bugün Bakıya qayıdacaq. Xəbəri Kamilin vəkili Ələkbər Qarayev də artıq təsdiqləyib. Ermənistan dövləti əlavə vəsatətlərlə çıxış etmişdi. Ancaq Rusiya dövləti məsələyə humanitar yanaşdı və Azərbaycan dövlətinin təkidi ilə Kamil Zeynallı azad edildi deyə vəkil bildirib. Qeyd edək ki, onun saxlanılma xəbərindən sonra Rusiyadakı Azərbaycan səfirliyi məsələni dərhal nəzarətə götürdü. Kamil Zeynallıya müvafiq konsulluq hüquqi yardım göstərildi. Azərbaycan Xarici İşlər Nazirliyi də bununla bağlı rəsmi açıqlama yaydı və onu da qeyd edək ki, Ermənistan Kamili qətl ittihamı ilə dövlətlər arası axtarışa verib. Mövzunu məsələnin siyasi tərəflərinin istiqamətlərini müzakirə edəcəyik. Hazırda bizimlə bağlantıda beynəlxalq hüquq üzrə ekspert Əfsər Sadıqovdur. Əfsər bəy, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Kamilin həbs olunması təbii ki, bir sıra sualları meydana çıxardı. Təbii ki, bunun siyasi tərəfləri bizim bugün əsas gündəm mövzularımızdan biridir. Əsas qaranlıq qalan məqam ondan ibarətdir ki, Kamil Zeynallıya qarşı olunan bu hərəkət, bu həbs, digər vətəndaşlarımıza qarşı da ola bilərmi? Məsələn, Ermənistan vətən müharibəsi iştirakçısı olmuş şəxslərə qarşı bu kimi ittihamlar irəli sürə bilərmi? Yəni, Rusiyaya və digər təbii ki, ölkələrə Azərbaycan vətəndaşları mütəmadi olaraq səfər edirlər. Hər hansı bir şəxs bu kimi halla rastlaşa bilərmi? Təşəkkür edirəm sualınıza görə. İlk öncə əlbəttə ki, dövlətləri fərqləndirmək lazımdır. Hansı dövlətlərdən söhbət gedir? Yəni, hüququn aliliyin prinsip olaraq özünün siyasətində əsas tutan dövlətlərdə belə halların baş verilməsi demək olar ki, mümkün deyil. Amma Rusiya kimi dövlətdə, xüsusən də nəzərə alsaq ki, birbaşa vaxtı ilə Ermənistanı dəstəkləmiş, onu belə deyək, uzun müddət, 30 il müddətində və ondan öncəki dövrlərdə cinayətlərin ötbasdır etmiş dövlətdə belə halların olması istisna deyil, yəni Azərbaycanlı hərbiçilərin, Azərbaycan vətəndaşlarına qarşı belə əsassız iddialarla mühakimə olunması istisna deyil. Və ona görə də belə dövlətlərə qarşı diplomatik müdafiə edilən bir institut var beynəlxalq hüquqda. Yəni o dövlətlərin hüquq mühafizə sistemi effektli olmayanda Azərbaycan dövlətinin ali siyasi hakimiyyəti, Azərbaycan dövlət başçısının iradəsi burada öz sözün deyil və şübhəsiz bu gün də o hadisə özün göstərdi. Yəni mən bu gün elə o hadisələr baş verərkən sosial şəbəkələrdə də mən bir paylaşım etmişdim ki, bu iddia əsassızdır və xüsusən də Ermənistan tərəfinin iddia etdiyi o cinayətlərin mən Kamil Zeynallının və digər vətəndaşlarımızın hərəkətində görməmişdim. Biz hələ bu müharibə başlayan zaman bəyan etmişdik ki, Azərbaycan müharibəni beynəlxalq humanitar hüquqa uyğun aparır və o dövrdə müharibə başlayanda da çox doğru olaraq Azərbaycan Müdafiə Nazirliyi xüsusilə bu məsələni bütün mətbuatımızda qırmızı xətlə verirdi ki, Azərbaycan müharibəni, yəni özünün müdafiə hüququnu həyata keçirərkən beynəlxalq humanitar hüququnun 1949-cu Cenevra konvensiyalarının bütün tələblərin riayət etməklə həyata keçirir. O ki, qala ki, bir mülki şəxsimiz gedə orada deyək ki, hər hansı bir hüquq pozuntusunda ola, bu ümumiyyətlə mümkün deyildi. Və bu anlamda da şübhəsiz ki, Ermənistanın bu iddiası əsassız idi. Amma Rusiya kimi bir dövlətin, yəni sağı solu belə deyildi, bilinməyən bir dövlətdə bu mühakimənin istər-istəməz belə deyildi, ekstradisiya haqqında qərar verilərkən, məhkəmə, yəni istənilən dövlətin məhkəməsi də o kriminalın ikinliyi məsələsi var. Həm istəyən dövlətin cinayət qanunvericiliyində o əməl varsa, eyni zamanda istənilən dövlət də, onun məhkəməsi də o əməli sübut olunmalıdır ki, bu doğrudan bu cinayətlər bizim qanunvericiliyimizdə də var və bu əsasda verə bilirik. Və o üçün bu prosedur vaxt ayrılır. Və çox maraqlıdır ki, buradakı Azərbaycan dövlətin siyasi iradəsi harada özünü göstərdi. O proseduru biz gözləmədən, deməli, Azərbaycan siyasi hakimiyyətinin baskısı nəticəsində deməli, o vətəndaşımız o prosedur gözlənilmədən buraxılmış oldu. Bu onu göstərir ki, heç şübhəsiz burada siyasi motivlər də çox yüksək olub. Müəyyən erməni qüvvələri və Rusiyanın özündə də ola bilər bu qüvvələr. Azərbaycanla bugün Rusiya arasında olan isti münasibətlərin də pozulmasında maraqlıdırlar. Şübhəsiz ki, buna nail ola bilmədilər. Çünki Qafqazın ən önəmli dövləti olan Azərbaycanla Rusiya Federasiyası öz münasibətlərini pozmaq istəməz. Xüsusən də Avropa, bəzi Avropa ölkələrinin
o belə deyə, bugün Azərbaycana qarşı düşmən mövqeyi, xüsusən də biz bilirik bunu Avropa Parlament Assambleyasında Fransanın və digər dövlətlərin mövqeyində gördük. Azərbaycan dövlətinə qarşı baskıları bugünkü hadisə ilə bağlantısının olması da istisna deyil. Yəni bu o aspektdə qiymətləndirilməlidir. O ki, qaldı sualının ikinci hissəsinə ki, Azərbaycan vətəndaşları deyək ki, Avropa ölkələrində deyək ki, Fransada olarsa belə hadisələr baş verilməsin, nə dərəcədə, yəni bu mümkündürmü? Bunu hesab etmirəm belə baş versin. Çünki nə qədər bizi sevməsələr də, deyək ki, Fransızlar belə deyək, hakimiyyətlərin bölgüsü prinsipin həm konseptual olaraq, həm də normativ anlamda həyata keçirilmiş bir xalqdır. Yəni, hakimiyyətin bölgüsü prinsipi necə ki, Thomas Jefferson tərəfindən Amerika Konstitusiyasında təsbit olunubsa, eləcə də hakimiyyətin bölgüsü konsepsiyasının Charles de Montesquieu tərəfindən ifadə edilmişdir. O nə deyirdi? O deyirdi ki, mən bir ölkəyə gedərkən həmin ölkədə yaxşı qanunların olub-olunmasına bağlı maraqlanmıram. Mən maraqlanıram ki, ölkədə qanunlar icra olunurmu? Və bu anlamda da Fransada bizə qarşı, vətəndaşlarımıza qarşı hər hansı bir belə deyək, qanunsuz fəaliyyətin olmasın hakimiyyət orqanları tərəfindən istisna olunmur, amma onun yenə də Fransa məhkəmələrinə inanmıram ki, elə bir səviyyəyə düşmələrinə inanmıram. Çünki hətta bu soyqırım cinayətinin inkar olunması ilə bağlı Fransada bir qanun da qəbul olunmuşdu. Doğu Pərincək Fransaya qarşı qərarlar çıxdı ortaya. Avropa İnsan Hüquqları Məhkəməsi həmin qanunların qanunsuz, daha doğru hüquqa uyğun olmaması ilə bağlı qərarlar qəbul etdi. Və bu anlamda Fransanın hüquq sisteminin Avropa insan hüquq azadlarına uyğun olması təmin olunmuş oldu. Yəni bu anlamda da şübhəsiz ki, bizim vətəndaşlarımız üçün Avropa ölkələrində belə bir təhlükənin olması mümkün deyil. Buyurun. Əfsər müəllim, gün ərzində məsələnin hüquqi tərəfləri ilə bağlı kifayət qədər müzakirələr oldu. Sizin də qeyd elədiyiniz kimi fikirlər sosial şəbəkələrdə yazıldı. Bir fikir də oldu ki, beynəlxalq konvensiyalara əsasən əgər ölkə düşmən ölkədirsə, vətəndaşı başqa düşmən ölkəyə vermək olmaz. Bəs niyə Kamilin həbsində bu ehtimallar Ermənistan kütləvi informasiya vasitələrində gündəmə gəldi? Hətta onun Vardanyanla dəyişdirilməsinə qədər, yəni müzakirə olundu. Mümkün idi mi ümumiyyətlə belə bir hal? Təşəkkür edirəm sualınıza görə. Ümumiyyətlə, kataloq cinayətlər var. Beynəlxalq hüquqda da təsbit olunmuş. Əsasən 4 cinayət var. Soyqırım, insanlıq əleyhinə cinayət, müharibə cinayəti və təcavüz cinayətlərinə görə. Əgər hər hansı bir şəxs o cinayətlərdə təqsirləndirilirsə, istənilən dövlət həmin şəxsin universal yurisdiksiya əsasında mühakiməsini istəyə bilər. Yəni, bu ümumi haldır. O ki, qaldı konkret olaraq Ermənistanla bağlı bizim münasibətlərimizdə isə, mən bayaq ifadə etdim, bir daha deyirəm, yəni konkret olaraq Kamil Zeynallı ilə bağlı, yəni onun davranışında hər hansı bir pozuntusu olmamışdı. Amma təhlükə o idi ki, həmin şəxsin Ermənistana getməsi ilə ona qondarma, necə ki, bizim sərhədçilərimizlə bağlı, hərbçilərimizlə bağlı üzrəm, onlar belə deyək, qanunsuz öz başına məhkəmə qərarları almışdılar. Bu da istisna deyildi. Bu anlamda əlbəttə ki, bizim diplomatik fəaliyyətimiz özünü göstərdi ki, o təhlükəni önlədilər. Amma ümumi halda belə deyək də, bayaq ifadə etdiyim kimi, əgər bir ölkənin hüquq mühafizə orqanları başqa bir ölkəyə qarşı, onun vətəndaşlarına qarşı ön yargılıdırsa və yaxud da ki, orada qərəzlidirsə, o məhkəmə baxışının obyektiv, tərəfsiz, ədalətli olması şübhəsi ilə həmin ölkəyə verilə bilməz. Bu, beynəlxalq hüququn, mülki və siyasi hüquqlar haqqında beynəlxalq paktın təməl prinsipləridir. Əfsər müəllim, bir məqam da maraqlıdır. Bilmirəm, sizdə bununla bağlı bir informasiya varmı? Hər halda mən sualımı səsləndirim. Azərbaycandakı vətəndaşlarla bağlı Ermənistanda bu beynəlxalq hüquqa axtarışa verilmiş şəxslər varmı ümumiyyətlə? Belə bir siyahı varmı? Kimlər var o siyahıda? Kimlər beynəlxalq axtarışa verilib Ermənistan tərəfindən? Hansı Azərbaycan vətəndaşlarıdır? Yəni, məndə bilmirəm, o məndə o informasiya yoxdur. Biz onu ancaq, belə deyək də, beynəlxalq axtarışı bizim üçün iki istiqamətdə mümkündür. Həm beynəlxalq polis təşkilatı tərəfindən, Interpol tərəfindən, həm də Avropol tərəfindən, Avropa polis təşkilatı tərəfindən. Əgər həmin qurumlar tərəfindən bizdə o siyahı gəlməyibsə, biz onu bilə bilmirik. Yəni, bizim Daxili İşlər Nazirliyinin beynəlxalq polis təşkilatının əməkdaşlıq istiqaməti var, ancaq bu istiqamətdə öyrənmək olar.
Bəs sizin dediyiniz həmin o siyahı, məsələn, varsa, o Interpolun səhifəsinə yerləşdirilirmi həmin siyahı? Ümumi halda yerləşdirilməlidir. Yerləşdirilməlidir. Çünki maraqlı fakt ondan ibarətdir ki, bu xəbər çıxan kimi ki, Ermənistan Kamil Zeynallını beynəlxalq axtarışa verib. Təbii ki, jurnalistlər də həmin səhifəyə daxil oldular, Kamil Zeynallının adını yazdılar, amma oradan həmin ad çıxmadı. Bəs nəyə əsasən Ermənistan deyir ki, biz beynəlxalq axtarışa vermişik? Əgər axtarışa verilibsə, bəs niyə həmin saytda yoxdur? Mən ifadə etdiyim kimi, burada böyük siyasi, yəni sifariş şey daha çox idi və axtarış əsasən MDB çərçivəsində həyata keçirilmişdi. MDB deməli, axtarış orderi əsasında idi əsasən, bildiyimə görə. Bu anlamda da Kamil Zeynallının əməlində əgər hüquq pozuntusu yoxdursa, Avropa ölkələri o tutub saxlaması, yəni onların məhkəməsi baxır. Yəni bir şəxsin digər ölkəyə verilməsi zamanı hökmən o şəxsin əməlində cinayətin olub-olunmasının İlk növbədə həmin ölkənin hakimi qiymətləndirəcək, yoxsa hələ yerindən tutulanı tutub saxladığı verdiyi elə şey yoxdur. Hakim qiymətləndirməlidir və hakim o baxanda əgər o əməldə o dediyimiz hüquq pozuntusu yoxdursa, onu verməyəcək. Ona görə də hesab etmirəm ki, onlar bilərəkdən məhz MDB çərçivəsində o axtarış orderi ilə bu həyata keçirmişdir. Aydındır. Çox təşəkkür edirik Əfsər müəllim. Dəyərli fikirlərinizi Buyurun. Bizimlə bölüşdüyünüz üçün, maraqlı şərhiniz üçün biz isə davam edirik. Ermənistanın başnaziri Nikol Paşinyan umduqlarını Münhendə əldə edə bilmədikdən sonra deyəsən şikayətlənmək üçün Fransaya səfər edir. Bugün baş tutan səfərdən Paşinyanın gözləntiləri nələrdir? Təbii ki, Münhendə müxtəlif istiqamətlər üzrə xüsusilə də təxribat baş verəndən sonra müxtəlif istiqamətlər üzrə Paşinyan şikayətlə getmişdi Münhendə. Amma orada şikayətini səsləndirəcək deyəsən şəxs tapmadı və yaxud da onu dinləyən olmadı. Ona görə də ölkəsinə qayıdan kimi birbaşa Fransaya səfər etməyi üstün tutdu. Fransaya hansı niyyətlə gedib, bu niyyətinin nəticəsi nə olacaq? Görəcəyik, Fransa ona istədiklərini verə biləcəkmi və yaxud da bu səfərdən sonra Ermənistanla sərhəddə, şərti sərhəddə hər hansısa bir təxribat baş verə bilərmi? Siyasi şərhçi Natiq Nuri ilə müzakirə edəcəyik. Natiq müəllim, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Münxen sonrası Paşinyan Fransaya üst tutdu. Demək ki, istədiklərini Münxendə ala bilmədi. İndi də Fransadan əldə etməyə gedir və yaxud da şikayətlənməyə gedir. Ermənistan Fransadan bu dəfə nə istəyəcək? Ehtimallar nələrdir? Azərbaycan prezidenti sərhədlərin dəqiqləşdirilməsi ilə bağlı özünün fikrində israr etməyə başladı. Yəni bu dolayısıyla hər kəsə aydın oldu ki, Azərbaycan prezidenti sərhədlərin dəqiqləşdirilmə məqamından geri çəkiləcək, çəkilməyəcək. Və bu da əlbəttə ki, Ermənistanın müəyyən mənada sərhədlərin müəyyənləşdirilməsi prinsipində maraqlarına uyğun deyil. Çünki bilirsiniz ki, onlar əsas 1991-ci il Almata bəyannaməsini irəli sürürlər və bu da son SSRİ dönəmində mövcud xəritələr əsasında sərhədlərin müəyyənləşdirilməsini özündə ehtiva edir. Ancaq ortada bir başqa bir məqam var. Yəni Azərbaycan prezidentinin də sərhədlərin dəqiqləşdirilməsi ilə bildirdiyi fikirdə həqiqətən də gerçəklər var. Yəni, əgər söhbət SSRİ dönəmindən gedirsə, bu dönəm
71 il 7 ay müddətində bir bütün olaraqdır. Onda Azərbaycan SSRİ tərəfindən işğal olunub və ilhaq olunandan sonra Azərbaycan hansı sərhədlər çərçivəsində SSRİ-yə daxil olmuşdur? Ən azından bu da müzakirə predmeti olmalıdır və bu ərazilərin 86,6 min kvadrat kilometrə qədər necə azaldığına da müəyyən açıqlamalar verilməlidir. Yəni bu məsələlər müzakirə predmeti olmadan sadəcə olaraq bir Almata bəyannaməsi çərçivəsində hansısa xəritələrə deyək ki, söykənərək bu sərhədin müəyyənləşməsini istəmək bu yanlış bir məsələdir. Və məhz bu məsələlər indiki vəziyyətdə Ermənistan rəhbərliyini ciddi şəkildə narahat edir. Ona görə də bir tərəfdə Azərbaycan-Ermənistan danışıqları və Fransadan yana keçən danışıqlar və yeni formatda, daha doğrusu növbəti görüşlər çərçivəsində danışıqların hansı səviyyədə və predmetlər üzrə aparılması əlbəttə ki, Ermənistan və Fransa arasında müzakirə və koordinasiya olunmalıdır. Çünki Ermənistan bir subyekt deyil. Ona görə də Fransadan kənarda hərəkət etmək məhdudiyyətləri var. Başqa bir tərəfdə Ermənistanın bir də Rusiya ilə bağlı ciddi problemləri yaranmağa başlayıb. Üzr istəyirəm Natiq müəllim, xüsusilə də ötən gün İrəvanda Paşinyan əleyhinə miting ki baş tutdu və ümumiyyətlə son günlər Paşinyan hakimiyyətdən getməsi üçün xüsusilə də Rus meyilli qüvvələrin aktivliyini müşahidə edirik. Paşinyan həm də öz postunu itirməmək üçün qərbdən dəstək almaq məqsədi ilə mi Fransaya səfər etmiş ola bilər? Əlbəttə ki, bu məsələ də müzakirə predmeti olacaq. Çünki bilirsiniz ki, növbəti dəfə anti-Paşinyan hərəkatı dövriyyə qoyulub və bu məsələdə əsas hərəkət verici qüvvə bütün revanşist müxalif Qarabağ klanı ilə bərabər bir də Azərbaycandan Qarabağdan öz xoşu ilə getmiş Qarabağ ermənilərini prosesə cəlb etmək istəyir. Və Şahramanyanın bilirsiniz ki, Can Güdənlinin bugün həbs olunması, Şahramanyanın yenidən istintaq idarəsinə dəvət olunması kimi məsələlər də dolayısıyla ilə bu prosesin qarşısını almağa xidmət edir. Yəni, belə bir potensial təhlükə var və bu təhlükəni təşkil edən əlbəttə ki, Rusiyadır. Ona görə də Fransadan müəyyən təhlükəsizlik təminatı almaq həm də bundan sonraki davranışları müəyyən etmək üçün mütləq mənada Ermənistan-Fransa danışıqlarına, müzakirələrinə ehtiyac duyuldu ki, təcili qaydada Nikol Paşinyan Fransaya səfər etdi. Buradan konkret hansı nəticələr çıxacaq? Əlbəttə ki, Ermənistana qayıdandan sonra biz bunu müşahidə edəcəyik. Ancaq hər bir halda artıq bəzi nüanslar özünü göstərməyə başlayıb. Bilirsiniz ki, Ermənistan Təhlükəsizlik Şurasının sədri Qriqoryanın bugün jurnalistlərə verdiyi bəzi açıqlamalar var. Və bu açıqlamalar kontekstində Qriqoryan Rusiyanın Avropa müşahidə missiyasına qarşı ittihamlarını rədd edib. Əksinə, güya Azərbaycan-Ermənistan sərhəddində təhlükəsizliyə ən ciddi töhvə verən tərəf Rusiya deyil, məhz Avropa missiyası olduğunu bildirib və gələcək perspektivdə bu missiyanın genişləndirilməsindən danışıb və ən nəhayət son hərbi təxribatın törədildiyi əraziyə məhz Avropa missiyasının Rusiya qoşunları tərəfindən buraxılmadığına da dolayısıyla işarə edib. Yəni, eyni zamanda Qriqoryan bir də xüsusi bir məqama vurğulayıb. Bildirib ki, bu cür təxribatların qarşısının alınmasının yeganə yolu sərhədlərdən güzgü xarakterli qoşunların çəkilməsidir. Bu bir erməni hiləsidir. Çünki bilirsiniz ki, Azərbaycan bütün strateji yüksəklikləri qanı bahasına, öz nəzarətinə götürüb. Ona görə də geri çəkilmə, güzgü xarakterli geri çəkilmə ilə dolayısıyla bu yüksəkliklərdən Azərbaycan ordusunu məhrum etmək istəyirlər. Yəni, Azərbaycan şəhidlər verərək bu üstünlüyü təmin edibsə, Azərbaycanın bundan məhrum olması Azərbaycanın təhlükəsizliyini dolayısıyla təhdid edən bir məqamdır.
Ona göre düşünürüm ki bütün bu meseleler elbette ki Fransa'da müzakere predmet olacak. Natiq müəllim, belə bir ifadə işlətdi Qriqoryan ki, biz təkid edirik ki, delimitasiya və demarkasiya SSR-nin xəritələri əsasında aparılsın. Təkid edirik dedi. Yəni, əvvəl sadəcə bunlar bir təklif idi, indi isə öz ağıllarında bir xəritə formalaşdırıblar və deyirlər ki, delimitasiya sırf bu xəritə əsasında olmalıdır. Bu, düşünürəm ki, danışıqlar prosesini bir qədər də uzadacaq. Həmin xəritənin üzərində dayanılması üçün Fransadan növbəti bir təzyiq görə bilərikmi? Fransanın Azərbaycana edə biləcək heç bir təzyiqi mövcud deyil. Ayrıca bilirsiniz ki, Fransa artıq Ermənistan kimi saxtakarlığa və yalancılığa yol verir. Baxın, Nikol Paşinyan öz xanımı ilə və müdafiə naziri ilə Fransa dövlətinə bir səfər edib. Burada bilirsiniz ki, Manuşyan və onun ailəsinin bilavasitə nəşinin yenidən dəfn olunmasından söhbət gedir. Və çox maraqlıdır ki, fransızlar başta da Macron olmaq etibariyle eyni zamanda Ermənistan mediası Manuşyanı xarici ölkənin yeganə Fransa qəhrəmanı kimi təqdim ediblər. Bu yalanın ən böyük şəkildə ortalığa təqdim olunmasıdır. Heç kimə sir deyil ki, SSRİ tarixində iki nəfər Fransanın ən ali hərbi rütbəsini alıb, mükafatını, yəni dəmir xaç mükafatını alıb. Birincisi Marşal Jukov, ikincisi də Şəkili balası, Azərbaycan övladı Əhmədiyyə Cəbrailov olub. Yəni yeganə Azərbaycanlı övladıdır ki, hərbi paradda Fransanın qəhrəmanı və lideri olan Charles de Gaulle'dan öndə gedib. Yəni bugün həqiqətən də xain və fərari olan Macron bu reallıqları, həqiqəti göz ardı edərək Manuşyan kimi arvadların arxasında gizlənən bir qəhrəmanı süyünüləşdirərək özlərinin ən fəxri panteonunda abidə qaldırmaqla yenidən dəfnini təşkil etmək istəyirlər. Ona görə də bilirsiniz, Fransanın addımları, təzyiqləri Azərbaycanı maraqlandırmır. Düşünürəm ki, Azərbaycana edilə biləcək hər hansı bir təxribat da Azərbaycana heç nə edə bilməz. O baxımdan əgər zərər veriləcəksə, bu yalnız Fransanın özünün geosiyasi maraqlarına olacaq bu zərər. Çünki artıq Azərbaycan Fransanı bir mənalı olaraq Cənubi Qafqazdakı proseslərdən oyundan kənar vəziyyətə salıb. Aydındır. Çox təşəkkür edirik Natiq müəllim ətraflı şərhiniz üçün. Biz də davam edəcəyik. Ermənistanın daxilində nə baş verir? Bununla bağlı bir maraqlı sücretimiz var. Ermənistanda ən çox tənqid olunan siyasi figur başnazir Nikol Paşinyandır. Belə ki, hər partiya iclasından, hər dövlət tədbirindən, hər xarici səfərdən sonra o ciddi qınaq obyektinə çevrilir. Həm geyimi, həm bədən dili, həm də nitqi heç cür erməni ictimaiyyətini qane eləmir. Başnazirin etimad səviyyəsi də cəmi 15%-dir. Amma bütün bunlara baxmayaraq, onun postundan getməsi üçün də lazım addımlar atılmır. Hətta dünən İrəvanda Nikol istefa şüarları ilə təşkil olunan mitinqdə demək olar ki, uğursuzluğa düçar oldu. Çünki nəticə əldə olunmadı. Bəs əgər xalq Paşinyanı bəyənmirsə, nəyə görə onu istefaya məcbur edəcək proseslər baş vermir ölkədə? İstisna deyil ki, bunun birinci səbəbi toplumun daha müharibə arzulamaması və Köçəryan Sarkisyan xunta rejimi dönəminə qayıtmaq istəməməsi ilə bağlıdır. Bu barədə ətraflı təqdim edəcəyimiz sücretdə. İrəvanda başnazir Nikol Paşinyanın istifası tələbi ilə miting keçirilib. Aksiyaya Rus milli birlikdə hərəkatı başçılıq edib. Azadlıq meydanında toplaşan nümayişçilər Paşinyanın istifasının zəruriliyini göstərən 100 səbəbi səsləndiriblər. Amma parlamentdən kənar müxalifətin təşkil etdiyi miting əvvəlcədən anonsu verildiyi kimi olmayıb. Geniş miqyaslı qarşı durmalar yaşanmayıb və Nikol kəskin tənqid obyektinə çevrilməyib. Erməni mediası buna səbəb kimi təşkilatçı qüvvələrin az saylı tərəfdar ordusunun olmasını, mitinglə bağlı lazımı marifləndirmənin aparılmamasını göstərib. Lakin İrəvanda keçirilən son nümayişin uğursuzluğa düçar olmasının çoxsaylı səbəbləri var ki, bunlardan birincisi aksiyanın motividir.
Belə ki, mitingin keçiriləcəyi 20 fevral tarixi Qarabağdakı separatçıların qondarma il dönümünə təsadüf edirdi. Buna görə də səsləndirilən şüarlar müharibəyə çağırış və ərazi iddiaları ilə bağlı idi. Əhalinin böyük hissəsinin prosesə qoşulmaması isə onu göstərir ki, sözü gedən məsələ Ermənistanın cəmiyyətini ciddi şəkildə narahat etmir. Azərbaycan ərazilərini könüllü şəkildə tərk edən ermənilərin rəsmi statistikaya görə 15%-dən çoxu, amma mətbuat vasitəsilə əldə olunan məlumatlara görə az qala yarısı Ermənistanı tərk edib. Bu, faktik olaraq onlar üçün Ermənistan cəmiyyətində yer olmadığını və ənənəvi qaydada ermənilərin, Ermənistan vətəndaşlarının Azərbaycan ərazilərini könüllü şəkildə tərk edən ermənilərə münasibətdə fərqli bir yanaşma sərgilədiyini sübuta yetirir. Digər tərəfdən, hər nə qədər müxalifət geniş miqyasda aksiyaların təşkilini hazırlaşsa da, erməni cəmiyyəti onlarla həmfikir deyil. Sadə xalq artıq müxalifətə inanmır. Küçə mübarizəsinin perspektivini görmədikləri üçün də iştirakdan imtina edirlər. İctimaiyyət Rusiyanın idarəçiliyini də yaxşı xatırlamır. Hazırda Ermənistanda Kremlə bağlı siyasətçilərin, Sarkisyan, Köçəryan kimi şəxslərin nüfuz sahibi olmaması da bunu sübut edir. Müxalifətin əsas liderləri Köçəryandır, Sarkisyandır və onlara bağlı olan qüvvələrdir, yəni Ermənistandakı 5-ci kolondur, Rusiya bağlı olan siyasi güclərdir. Bu güclərdən isə erməni cəmiyyəti necə deyərlər, doyubdur. Onlar anlayırlar ki, yenidən Köçəryanlar, Sarkisyanlar hakimiyyətə gələrsə, ola bilsin Ermənistanın hərbi vəziyyəti yaxşılaşar, Güney Qafqazda Azərbaycanla qarşı durmada Rusiyanın dəstəyini yenidən qazanar. Amma fərqindədirlər ki, onların idarəçiliyində başqa bir şeylər yoxdur. Onlar yenə hakimiyyətə gələcəklərsə, burada korrupsiya olacaqdır, avtoritar idarə etmə olacaqdır. Bu, əlbəttə, erməni cəmiyyətinin uzun illər yaşadığı və bir mənalı olaraq onun qaçmaq istədiyi, uzaqlaşmaq istədiyi həmin o gerçəkliklər qayıdacaqdır. Aksiyanın uğursuzluğunun bir başqa səbəbi də ölkədə ciddi siyasi fiqurun olmamasıdır. Doğrudur, sorğu nəticələrinə görə Ermənistanda başnaziri etimad cəmi 15% təşkil edir. Bununla belə Paşinyan aşağı faizlə də olsa digər siyasətçilərlə, xüsusən də radikal müxalifətlə müqayisədə ən populyar və arzulanan siyasətçi hesab olunur. Levon Köçəryan deputat olduqdan sonra bu vəziyyətin dəyişəcəyinə dair ümidlər artmışdı. Amma onun mandat əldə etdikdən sonra parlamentdəki çıxışları Ermənistan hökumətini tənqid edərkən aqressiya nümayiş etdi. Ümidləri puç etdi. Bunun fonunda da görünən odur ki, hazırda Paşinyanın alternativi yoxdur. Hal-hazırda Paşinyan rəqibsiz qalmağın rəqibsiz qalıb. Yəni Paşinyanın rəqibsiz qalmağının nəticəsidir bu müxalifət. Çünki müxalifəti arxasından apara biləcək qüvvə yoxdur. Hal-hazırki qüvvələr erməni xalqı etimad göstərmir və onların sözünlə heç vaxt erməni xalqı küçələrə çıxıb nəsə bir şey etməz. Buna görə də Ermənistanda əsəbi qarşılıqların baş verəcəyi, Ermənistanda güclü şəkildə mitinqlərin, inqilabların olacağı mən inanmıram. Amma Ermənistan müxalifəti bu reallıqları qəbul etmək istəmir. Ona görə də qatı ruspərəst qüvvələrin yaratdığı birlikdə alternativ ictimai siyasi hərəkatı fevralın 29-da yenidən Nikol Paşinyanı istifa tələbi ilə mitin keçirəcəklərini elan edib. Başnazirin siyasəti ilə barışmayan müxalifət bu açıqlama ilə aksiyaların davamlı olduğu görüntüsü formalaşdırmaq istəyir. Amma onların ciddi fiqur irəli sürməyəcəkləri və etimad quruculuğu prosesinə başlamayacaqları tədqirdə atacağı bütün addımların nəticəsiz olacağı aydındır. Qarşıdakı dəqiqələrdə daha nələrdən xəbərdar olacaqsınız, anonslara nəzər salaq. Ermənistan Təhlükəsizlik Şurasının katibi Armin Qriqoryan Bakıdan yeni təkliflər paketi aldıqlarını açıqladı. Avropa İttifaqı missiyası ilə Rusiya sərhədçiləri arasında yaşanan gərginlikdən də danışdı. Nə baş verir, söhbət hansı gərginlikdən gedir, müzakirə edəcəyik. Avdiyevkada yaşanan dəhşəti ölən rus əskərlərini görən rus bloger özünü güllələdi, amma öldürüldüyünü iddia edənlər də var. Beləliklə, Avdiyevkada nə baş verir, Rusiya-Ukrayna cəbhəsində vəziyyət necədir, müzakirə edəcəyik. Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan Rusiyanı Azərbaycanla hərbi gərginliyin yarandığı Nerkinand kəndi yaxınlığında insidenti dayandırmamaqda ittiham edib. O qeyd edib ki, Avropa İttifaqı missiyasının ora çıxışı yoxdur, yalnız Rusiyanın çıxışı var və hazırda oradadılar. Rusiya bu insidenti dayandıra bilmədi. Əminəm ki, reallıq başqadır. Lakin Avropa İttifaqının mülki missiyası sabitləşdirici rol oynayır. Biz onların fəaliyyətini tam dəstəkləyirik və bundan sonra da dəstəkləyəcəyik, deyir. Qriqoryan
Qaçaryanın bu və digər açıqlamalarını ekspertimizlə müzakirə edəcəyi siyasi şərhçi Oqtay Qasımov bizimlə bağlantıdadır. Oqtay müəllim, axşamınız xeyir olsun. Axşamınız xeyir olsun. Ermənistan Təhlükəsizlik Şurasının katibi Rusiyanı ittiham eləyir və deyir ki, onlar missiyanın Nerkinand kəndinə getməyinə qadağa qoyublar. Nə baş verir? Rusiya növbəti təxribatın qarşısını mı alır, yoxsa Avropa İttifaqı missiyasına güc mü nümayiş etdirir? Missiya əraziyə niyə daxil ola bilmir, niyə icazə vermirlər və bu onlar arasında hər hansı bir qarşı durmaya səbəb ola bilərmi? Aslında bildiğiniz gibi 2022 yılı oktyabrında Avropa İttifakı'nın mülkü adlandırılan misyası Ermenistan sərhədlərinə geldiği zaman da Rusya sərhədçilerle olan arasında müəyyən insidentler yaşanmıştı. Bu xüsusilə də Göyçəgöl etrafında ve İzyavan istiqamətində baş vermişti. Hal-hazırda təxribatın baş verdiği ərazi Zəngilan rayonunun Qafanla sərhədində olan ərazidir. Armin Qriqoryan iddiasına göre bura Rusiyanın nəzarətindədir ve Rusiya hərbçilər həmin ərazilərə Avropa İttifaqının missiyasını bırakmayıblar. Bugün Avropa İttifaqının Ermənistandakı missiyasının rəhbəri Ruhterin verdiği məlumata göre onlar 6 operativ qərargah qurublar ve bu qərargahlardan biri de Qafan ərazisindədir. Yani onun deməyindən bu cür anlaşılır ki, məhz missiya Qafan rayonunun digər sərhəd ərazilərində özünü müşahidə fəaliyyətini həyata keçirdə bilər. Bu baxımdan burada müəyyən bir ziddiyyət var və Ermənistan tərəfindən yayılan məlumatlar da onu göstərir ki, bu ərazilərdə Ermənistan nümayəndələri dayanıblar. Baxmayaraq ki, həmən nümayəndələr hərbçilər deyillər. Ermənistan tərəfinin bunu bu cür təqdim etməsinə baxmayaraq, ama hemen şəxslərin biz təvəllüdlərinə baxdığımızda ve ondan sonraki dövrdə verilen açıqlamalarda məlum oldu ki, hemen şəxslər Ermənistanın Müdafiə Nazirliyinə tabi olmayan ve yarım hərbi terrorçu təşkilat sayılan Yerkrapa təşkilatının üzvləridir. Bu da ki, Ermənistanın özünün bir dövlət, müstəqil dövlət kimi varlığını sual altında qoyur. Əgər Ermənistan doğrudan da müstəqil dövlətsə, onun sərhədlərini özü, öz hərbi qüvvələriyle, nizami qüvvələrlə qorunmalıdır. Əks halda bu cür hallar və təxribatlar bundan sonra da baş verəcək. Çünki Ermənistandan yayılan, verilən məlumatlar ondan ibarət ki, həmən qeyd olunan Yerkrapa təşkilatı və digər bu cür təşkilatlar təxminən 1200 nəfərə qədər öz sıralarından üzvlərini Ermənistan-Azərbaycan sərhədlərinə yerləşdiriblər. Yəni bu baxımdan ora özlərinin əslində terrorçu və təxribatçıların sərhəddə yerləşməsinə şərait yaratmaqla ermənilər əslində Ermənistan tərəfi təxribata rəvac verib. Yəni bunun da üzərindən Rusiyanı ya başqalarını ittiham etmək məncə o qədər də inandırıcı görünmür. Baxmayaraq ki, Rusiyanın bəli Qafan ərazisində müəyyən hərbi kontingenti var. Amma onların Azərbaycanla Ermənistan arasında şərqi dövlət sərhədinin qorunması ilə bağlı hansısa bir razılaşmanın olduğu məlum deyil. Doğrudur, Zəngəzurun cənubunda, Mehri ərazisində İranla sərhəddə Rusiyanın hərbi qüvvələri var. Onlar həmin sərhədləri qorumaqdadırlar. Qafandakı hərbi hissələrin əslində tam şəkildə fəaliyyəti ilə bağlı hansısa bir məlumatlar yoxdur. O baxımdan mən düşünürəm ki, Qriqoryanın bugünkü müsahibəsinin istiqamətinə diqqət yetirdikdə bu daha çox anti-Rusiya mövqeli bir açıqlama idi və burada daha çox Avropa İttifaqının mülkü missiyası necə deyirlər, təriflənir və onların sayının artırılması, o cümlədən bu prosesdə iştirak edəcək dövlətlərin sayının artırılmasını da arzuladığını gizlətmir. Oqtay müəllim, Ermənistan özü üçün başqa təhlükəsizlik təminatları axtarır və bu istiqamətdə fəaliyyətini davam etdirəcək deyir Qriqoryan. Sizin də vurğuladığınız kimi Rusiyaya bir mesaj ötürür sanki. Yəni siz yaxşı təminatçı olmadığınız üçün biz də başqa bir təminatçı axtarırıq. Bəs Rusiyadan buna hansı reaksiya gələcək? Rusiya əslində Ermənistanın atdığı müəyyən addımlara demək olar ki, göz yumdu. Ermənistan da bunu ardı olaraq, davamlı olaraq gətirməyə çalışır. Bəs bu dəfə Rusiya səssiz mi qalacaq?
Yox, söhbət səhsiz qalmaqdan getmir. Rusiya tərəfi də bilir ki, ardıcı şəkildə bu və ya digər məsələlərə münasibət bildirir. Xüsusilə də bu münasibətlər daha çox Xarici İşlər Nazirliyinin həm sözçüsü Zaxarov tərəfindən, yaxud onun digər rəsmi şəxsləri, o cümlədə Mavin Qaluzin tərəfindən bu məsələlərə daha çox münasibət bildirir. Nəinki Rusiya dövlətinin hansısa bir rəsmi qurumunun nümayəndələri. Ermənistan-Rusiya münasibətləri bildiyiniz kimi kifayət qədər iç-içə girmiş bir münasibətdir və Ermənistan nə qədər bu məsələdə anti-Rusiya ritorikası səsləndirilsə də, amma Rusiya tərəfindən mən düşünürəm ki, bu təmkinli davranışın səbəblərindən biri Ermənistanın məhz Rusiyaya qərbin qoyduğu sanksiyaların, necə deyərlər, deşilməsində və sanksiyalardan yayınaraq Rusiyaya ikili təyinatlı müxtəlif hərbi məmulatların göndərilməsi prosesi baş verir. Ermənistan nə qədər bu məsələni, məncə daha çox bu məsələlər Ermənistanın bu fəaliyyətini pərdələmək üçün daha çox istifadə olunur və Rusiyada buna müəyyən qədər təmkinli davranış sərgilir. Yəni, Ermənistan sanksiyalardan yayınmağa Rusiya kömək edir və bunu daha çox anti-Rusiya ritorikası ilə pərdələməyə çalışır və Rusiyada bunu müəyyən qədər necə deyilə təmkinli qarşılanmaqla buna cavab verir. Bu yaxınlarda bildiyiniz kimi Amerikalı mütəxəssislər, ekspertlər bir daha Ermənistanın, Rusiyanın sanksiyadan yayınmasına ən ciddi tövbə verən ölkələrdən biri olduğunu qeyd etdilər. Bir neçə gün öncə xatırlıysa belə bir hesabat yayıldı. Və Ermənistan tərəfinin özünün bugün yaydığı məlumatlarda bir daha qeyd olundu ki, Avrasiya İttifaqı əslində adı altında bu ticarət dövriyyəsinin həcminin artdığı ilə bağlı bir rəqəm səsləndirdi. Bu təxminən 40% artış baş verir bir ildə ki, bunun da əhəmiyyətli hissəsi Rusiyanın payına düşür, o cümlədən Qazaxıstanın, Qırğızıstanın və maraqlı ki, Birləşmiş Ərəb Əmirliklərinə də Ermənistan üzərindən re-export, yəni təkrar ixrac prosesi həyata keçirilib ki, bunlar son mərhələdə həmən məhsullar, həmən satılan məhsul Rusiyaya çatdırılır. Bu baxımdan Rusiya bu məsələlər hələ ki, məncə təmkinli davranacaq və təmkinli münasibət bildirəcək. Oktay müəllim, biz Azərbaycan, daha doğrusu Rusiya-Ermənistan münasibətlərinə toxunduq. Yenidən qayıdaq Ermənistan-Azərbaycan münasibətlərinə, Qriqoryan sülh məsələsinə də toxundu və qeyd elədi ki, İrəvan Bakıdan yeni təkliflər planı alıb. Təbii ki, detalları hələ ki bilmirik, amma ehtimallar üzərindən danışsaq, yeni hansı bənd əlavə oluna bilər? Konstitusiya məsələsi gündəmdə idi. Yəni bu ciddi cəhdlə həmin bəndlər arasına əlavə olunubmu və buna Ermənistanın reaksiyası nə olacaq? Necə fikirləşirsiniz? Bugünə qədər bildiyiniz kimi Azərbaycanın təklif etdiyi 5 baza prinsipindən 3-ünü Ermənistan rəsmən qəbul etdiyini əslində açıqlayıb. 2 baza prinsipi hələlik qalmaqdadır. Bundan başqa Azərbaycan tərəfinin həm Ermənistan konstitusiyasında və digər qanunvericilik aktlarında dəyişikliklər bağlı təklifləri ortadadır ki, Ermənistan bununla bağlı hələli konkret bir münasibət bildirməyib. Doğrudur, erməni cəmiyyətində bununla bağlı müəyyən müzakirələr gedir və buna qarşı ciddi şəkildə bir müqavimət də var. Digər bir məsələ sizin də qeyd etdiyiniz kimi, vaxtilə Ermənistan ərazisindən etnik təmizləməyə məruz qalmış soydaşlarımızın geri dönüşü məsələsidir ki, bu da gündəmdə olan məsələlərdən biridir. Amma mən hesab eləmirəm ki, qısa bir müddət ərzində hansısa daha ciddi və prinsipal bir bənd sazişi əlavə olunacaq. Burada daha çox məncə hələlik detallardan söhbət gedir, hansısa konkret bəndlərdən söhbət getmir. Yəni, 5 baza prinsipinin ən azı hələ ikisi qəbul edilməmiş qalmaqdadır. Ermənistan doğrudur, bunu başqa formalarda təqdim eləməyə çalışdı. Hatırlayırsa, silahlara qarşılıqlı nəzarət, qarşılıqlı hücum etməmə paktının imzalanması və s. bu kimi məsələlərlə bu məsələni gündəmə gətirməyə çalışdı. Amma bununla bağlı bir razılıq da Ermənistan tərəfindən hələ verilməyib. Yəni, Azərbaycanın qəbul olunmayan iki təklifi gələcəkdə güc tətbiq etməmək və gələcəkdə ərazi iddialarında olmamaq kimi təkliflərini Ermənistan bugünə qədər də hələ də qəbul etməyib. Bunlar vacib prinsipal məqamlardır. Və dünən bugün Ermənistan cəmiyyətində aparılan müzakirələr, xüsusilə də keçmiş
separatist hərəkatın 36-cı il dönümü ilə bağlı edilən paylaşımlar, verilən açıqlamalar onu göstərir ki, hələ də Ermənistan cəmiyyətində Azərbaycana qarşı ərazi iddiaları kifayət qədər cəmiyyətdə özünə yer alıb və bununla bağlı səslənən bəyanatlar, o cümlədən kilsədə bugün keçirilən görüş və orada müzakirələrdə xüsusilə Qarabağ keçmoların terminlə desək, dırnaq arası Arsaq məsələsinin müzakirəsi və bununla bağlı müxtəlif siyasi qüvvələrin açıqlaması onu göstərir ki, hələlik Ermənistanla sülhə bizim yaxınlaşmamızda xeyli problemlər var və Ermənistan cəmiyyəti hələ ki buna hazır deyil. Aydınlar, çox təşəkkür edirik ətraflı şərhiniz üçün, Oqtay müəllim. Bizsə Yaxın Şərqdə baş verən hadisələrə nəzər salacağıq. İran Husiləri təkmilləşdirilmiş silahlarla təmin edir. Husilərin silahları mükəmməldir. Pentagon sözcüsünün müavini Sabrina Singh belə deyib. O bildirib ki, Tehranın bu addım atmaqda məqsədi qruplaşmanın Birləşmiş Ştatlar qüvvələrinə hücum etməsinə şərait yaratmaqdır. Biz Husilərin imkanlarını aşağı sala bilmişik. Təsdiq edə bilərəm ki, fevralın 19-unda Birləşmiş Ştatların MG-9 təyyarəsi Qırmızı Dənizdə, Yəməndə Husilərin nəzarətində olan ərazilərin sahillərində vurulub və yerə inib. İlkin əlamətlər onun Husilər tərəfindən yerüstü hava raketi ilə vurulmasıdır. Onların hücumları daha da mürəkkəbləşir. Onlar şənbə günü ilk dəfə hücuma cəhd etmək üçün sualtı pilotsuz vasitədən istifadə etdilər. Hücumlar mürəkkəbdir. Onların silahları mükəmməl Və biz onların hardan gəldiyini bilirik. Biz bilirik ki, İran Husiləri Birləşmiş Ştatlar qüvvələrinə hücuma vadar edir. Qətər Xarici İşlər Nazirliyinin mətbuat katibi Məcid Əl-Ənsari isə İsrailin Başnaziri Benjamin Netanyahu'nun ölkəni Həması maliyyələşdirməkdə ittiham edən bəyanatlarını təksib edib. Bildirib ki, bu sözlərə diqqət yetirilməyəcək, çünki onlar sadəcə daxili siyasətdə qazanc əldə etmək səyləridir. Mətbuat katibi həmçinin İsrailin Rəfaha hücumla bağlı planlarını qınayıb. O, bu addımın həm çox sayda mülki insan itkisinə səbəb olacağını, həm də danışıqlar prosesinə ciddi zərbə vuracağını bildirib. Benjamin Netanyahu'nun açıqlamalarına gəlincə qeyd etdiyimiz kimi, biz bu cür bəyanatlara əhəmiyyət vermirik. Çünki bilirik ki, bunlar yalnız daxili böhranların öhdəsindən gəlmək və daxili siyasətdə qazanc əldə etmək səyləridir. Bu bəyanatların əslində bizə aidiyyatı yoxdur. Çünki bu cür boş bəyanatlar Qətərin vasitəçilik və mübahisələrin həlli səylərinə təsir göstərmir. Qətərin vasitəçilik səyləri çərçivəsində yalnız gələcəkdə Qəzzada humanitar sülhə nail olmaq yönündə addımlar bu cür boş bəyanatlardan asılı olmayaraq davam edəcək. Belarus prezidenti Aleksandr Lukaşenko 3-cü dünya müharibəsi kimi böyük bir təhlükədən narahatlığını dilə gətirib. Dünyanın yenidən uçurumun kənarında olduğunu və bu kimi gərginliklərin daha böyük problemlərə yol açacağını bildirib. Qlobal siyasi vəziyyəti başa düşmək, səbəbləri və ilkin şərtləri doğru dəyərləndirmək lazımdır. Xüsusilə indi, dünyanın yenidən uçurumun kənarına gəldiyi bir zamanda, Avropa qitəsində, o cümlədən sərhədlərimizin yaxınlığında vəziyyəti heç də sakit deyil. NATO və Birləşmiş Ştatlar Silahlı Qüvvələrinin 32 minə yaxın hərbi qulluqçusu Alyansın Avropadakı əməliyyatları çərçivəsində Belarus və Rusiyanın bilavasitə yaxınlığında yerləşdirilib. Rusiyanın Baltikyan ölkələrə hücum etməyə hazırlaşdığını düşünmək tam axmaqlıqdır. Biz Ukrayna, Polşa və Litva ərazisində yerləşən yaraqlıların iştirakı ilə müxtəlif növ təxribatların bütün ssenarilərini kəşfiyyatla əldə etmişik və imkan daxilində onları dərhal ictimaiyyətə çatdırırıq. Bu arada Rusiya Xarici İşlər Nazirliyinin sözcüsü Mariya Zaxarova NATO-nun müharibəyə qoşula biləcəyini deyib. Onun sözlərinə görə Alyans Kiyevə silah tədarükünün koordinator rolunu öz üzərinə götürmək istəyir və Ukraynadakı münaqişədə birbaşa iştirakını açıq şəkildə bəyan edir. Zaxarova Rusiya ilə Alyans arasında birbaşa toqquşmadan narahatlığını da ifadə edib. Rus qoşunları Ukraynanın Xerson vilayətinin Krinki kəndini də ələ keçiriblər. Bu barədə Moskvanın həmin bölgəyə qubernator təyin etdiyi şəxs məlumat verib. Yaydığı videoda əllərində bayraq tutan iki rus əskəri kəndin ələ keçirildiyini bir növ təsdiqləyiblər. Rusiya prezidenti Vladimir Putin müdafiə naziri Sergey Shoigu ilə görüşündə də Krinkinin Rusiyanı nəzarət Tamamilə bizim nəzarətimizdədir. Orada lazımi müdafiə məntəqələri inşa edilib. Mənə dedi ki, 4-5 nəfər hardasa gizlənir və onlardan təslim olmaq tələb olunur. Belə qərar verdikləri təqdirdə isə onlar girov kimi götürüləcəklər.
Vaxtilə Rusiya-Ukrayna müharibəsi ilə bağlı ölkəsinin maraqları nöqteyi nəzərindən çıxış eləyən Rusiyalı hərbi bloger Andrey Morozovun bugün ölüm xəbəri yayıldı. Onun ölümü ilə yanaşı diqqət çəkən əsas məqam blogerin son yazısıdır və bütün müəmmalı fikirlər də məhz həmin yazı ətrafında səsləndirilir. Morozov Rusiya qoşunlarının Avdiyevka uğrunda döyüşlərdə xeyli itki verdiyini yazıb və hər şey elə bundan sonra baş verib. Mövzunu əməkdaşımız Zeynət Mirzəyeva davam etdirəcək. İzləyək, müzakirə edəcəyik. 728 gündükü davam edən Rusiya-Ukrayna müharibəsi təkcə cəbhədə deyil, informasiya meydanında da davam etməkdədir. Uzun müddətdir Kremlin maraqlarını gözləməklə müharibə barədə xəbərlər tirajlayan Rusiyalı hərbi bloger Andrey Morozov bu dəfə özü xəbər oldu. Murz ləqəbli bloger rəhbəri olduğu bizə Yaninadan yazırlar Telegram kanalında rusların Avdiyevkadakı dəhşətli itkilərindən bəhs edən yazı paylaşıb. Yazıda Rusiya qoşunlarının oktyabrdan bəri sözü gedən şəhərdə 16 milli canlı qüvvə və 300-ə yaxın texnika itirdiyi qeyd olunub. Həmin yazıdan sonra Vladimir Solovyov da başda olmaqla Rusiyalı təbliğatçılar ondan həmin yazının silinməsini tələb ediblər. Bloger ölümündən qabaq paylaşdığı məlumatda hətta ona hədə qorxu gəlindiyini də qeyd edib. Morozovun son yazıları intiharla bağlı qeydlər və vəsiyyətnamə xarakterli olub. Blogerin hərbi rəhbərliyin səhlənkarlığı və böyük itkilərlə bağlı qeydləri onun bütün bu təzyiqlər fonunda intihar edib etmədiyi sualını formalaşdırır. Hərbi blogerin intiharına bir sıra amillər səbəb ola bilər ki, bunlar içərisində psixoloji faktorlar istisna edilmir. Lakin blogerin həbs edilə bilməsi ehtimalı da onu intihara sürükləyən əsas faktorlar sırasındadır. Kontuziya ola bilər, bütün bu döyüşləri görə bilər. Bütün döyüşlərdə travmatik situasiyalara düşə bilər, ondan sonra da psixoloji vəziyyəti normalda olmaya bilər və buna görə də özünü öldürə bilər və təhdidlərdən sonra başa düşə bilər ki, o Rusiya xüsusi xidmət orqanları tərəfindən həbs oluna bilər. Çünki biz bilirik ki, Rusiyada yeni qanunlara görə Rusiya ordusuna qarşı istənilən paylaşım, material, sözün deyilməsi artıq Rusiya ordusunun diskreditasiyası adlandırılır və 15 il, 20 ilə qədər insanlar həbsə atılır və bu həbsə atılmamaq üçün və həbsə də Rusiya həbsxanasında onun başına hansı oyunlar gələ bilirlər, onun üçün də insan özünü öldürə bilər. Yəni, hər bir halda Rusiya hakimiyyətinin təzyiqi altında insan ölüb. Bloger intihar qeydi kimi yayımladığı son yazısında izləyicilərinə müraciət ünvanlayıb. O, dostlarını onun ölümünə kədərlənməməyə çağırıb. Sadəcə Kirovskdakı qəbirsanlıqda Prizrik batalyonunun əskərlərinin yanında dəfn edilməsini xahiş edib. İzləyiciləri onun bu yazısına səssiz qalmayıb. Kimləri belə bir yazını oxumağın qorxunc olduğunu, kimləri isə tez bir zamanda blogerin psixoloqa müraciət etməli olduğunu qeyd edib. İzləyiciləri arasında ona dəstək verənlərin sayı da az deyildi. Maraqlı məqam isə ondan ibarət ki, Ukrayna mənbələrinin Avdiyevkada gedən döyüşlərdə Rusiya ordusunun verdiyi itkilərlə bağlı yaydığı məlumatla blogerin tirajladığı informasiya arasında yaxınlıq müşahidə olunur. Belə ki, Kremlin döyüşlərdəki itkilərini açıqlamamasına baxmayaraq, Ukrayna qarşı tərəfin 17 min hərbçisini itirdiyini açıqlayıb. Məhz bu faktordan yola çıxan mütəxəssislər belə bir məlumatın tirajlanmasının Rusiyada təlaşa səbəb ola biləcəyini deyir. Avdiyevka uğrunda döyüşlərdə Rusiyanın 16 min itkisinin olduğunu vurgulaması əlbəttə ki, bu Rusiya daxilində müəyyən panikaya gətirib çıxardır. Çünki Avdiyevka balaca bir şəhərdir, nesayları idi, mühasirə deyildi. Yəni, kiçik bir şəhər uğrunda Rusiyanın 16 min itki verməsi təbii ki, bir rezonansdır. Belə bir məlumatlar Rusiyanın daxil auditoriyasına gizlədilir. Amma düşünürəm ki, psixoloji təzyiqlər nəticəsində Morozov intihara əl atdı və o yaydığı Telegram kanalında da müraciətdə də bunu qeyd edib. Xatırladaq ki, Rusiya
Onların itkileriyle bağlı yaydığı informasiya yanlış olabilir mi, yoksa Rusya hakikaten mi balaca bir arazi için 16 bin itki verip Avdiyevka Ruslar için 16 bin itki verecek kadar strateji ehemmiyyete malikdir mi, ne baş verir, müzakir edəcəyik. Hərbi ekspert Şair Ramaldanov studiyamızın qonağıdır. Şair mənim, hoş gəlmişsiniz. Salam. Mən xahiş edəcəm ki, bizim monitora elə hazırladığımız xəritəni də versinlər, onun üzərində müzakirələrimizi davam etdirək. Rus bloger intihar etdi deyilir. Həmçinin öldürüldüyünə dair iddialar da səsləndirilir və buna səbəb kimi də göstərilir ki, Avdiyevkada məlumat verib ki, 16 min Rusiya itki verib. Bu nə dərəcədə doğrudur sizcə? Ümumiyyətlə, Avdiyevka 16 min itki verəcək qədər Rusiya üçün strateji əhəmiyyətə malikdirmi? Ümumiyyətlə, Avdiyevka ilə bağlı olan məlumat, yəni mən sizə deyim, bəlkə onda sizin müəyyən bir tamaşaçılar üçün aydın olsun. Avdiyevkada 12 briqada və alay şəkilində Rusiya tərəfindən döyüşürdülər onun belə deyək, işğal olunması üçün. Avdiyevka 9 il idi müdafiə üçün, yəni müdafiə qalası kimi daimi inkişaf eləyirdi və orada çoxlu yeraltı və digər belə deyək, müdafiəyə aid olan çox güclü qurğular var idi. Bugün artıq demək olar ki, Avdiyevkadan sonra bu Ukraynada elə bir müdafiə, güclü müdafiə, belə deyək, istihkam cəhətdən, mühəndis cəhətdən qurulan başqa bir yer yoxdur. Və düşünmürəm ki, bundan sonra döyüşlər gedə-gedə bu istiqamətlərdə Ukrayna ordusu belə bir güclü müdafiə zolağı qura bilsin. Prinsip cəhətdən indi Zelenski deyir, Xarkiv ətrafında o xətti eləyir, yəni müdafiə xətti qururlar. Düşünmürəm ki, o da o qədər də, yəni bundan müqayisədə hansısa tələblərə cavab verəcəkdir. İndi bu saat hal-hazırda mən deyərdim ki, 12 briqada alaylardan 5 alay ancaq tank alayıdır. Avdiyevkada bir Ukrayna topuna 7 Rusiya topu var idi. Yəni bunlar hamısı onu göstərir ki, Avdiyevka Rusiya üçün qüvvələri üçün nə qədər gücü, yəni əhmiyyətli idi. İtkilər məsələsində isə indi bu blogerin verən itkiləridir. Bilirsiniz, bugün bloger... Əslində, o Ukrayna tərəfinin açıqladığı düzdür. Rusiya tərəfi açıqlamayıb, amma Ukrayna tərəfinin açıqladığı rəqəmlərlə üst-üstə düşür. Ukrayna deyir ki, iddia edir ki, Rusiya 17 min itki verib. Bloger isə 16 min itki verdiyini açıqlayır. Bilirsiniz, bir hərbiçi kimi və müharibə görmüş bir adam kimi mən deyərdim ki, itkilərin hesablanması bu həmişə böyük bir sual işarəsi altındadır. Əsas odur ki, döyüşlər zamanı və bugün iki tərəfin döyüşən hansı üstünlüyü qazanır və bugün kim uğurla qarşıda qoyulan hədəflərə nail ola bilir. 5 nəfər mi, 10 nəfər mi, 10 min mi, 20 min mi itki? Bunu prinsip cəhətdən o itkilər deyəndə bunlar həmişə belə deyək, yəni onları nə döyüşlər zamanı, nə döyüşlərdən sonra, yəni onu saymaq mümkün deyil. Onu ancaq saymaq olar, tutaq ki, Rusiya Ukrayna haqqında verən itkilər haqqında daha dəqiq məlumata inanmaq olar. Niyə? Çünki o ərazini işğal eləyiblər və orada olan itkiləri, texnikanı və şəxsi heyəti saya bilirlər. Ukrayna isə dala çəkilə-çəkilə Rusiyanın nə qədər orada belə deyək, itkisi aparması haqqında bu mümkün deyil ki, bu rəqəmlər dəqiq olsun. Aydın da, Şair müəllim, Avdiyevka Zelenski üçün də çox əhəmiyyətli bir ərazi idi və hələ Zalujnanın vaxtında, Zalujna ordunu oradan geri çəkmək istəyəndə Zelenski ilə fikir ayrılığı yaşandı və Zelenski davam etmələrini, orada qalmalarını, hətta irəlləmələrini də tövsiyə etmişdi. Buna görə onlar arasında belə dedilər ki, fikir ayrılıqları yaşanır. Sırski gəldi, dedi ki, mən müharibənin istiqamətini dəyişəcəm, amma gəldiyi iki gün idi ki, Avdiyevka təslim oldu. Burada Zelenski ilə Sırski arasında
Zalujni kimi hər hansısa fikir ayrılığı yaşana bilərmi? Mən deyərdim ki, Zalujninin getməsi daha çox hərbi məsələlərə, yox siyasi məsələlərə bağlıdır. Bu da bu haqda da çoxlu danışılıb. Bəli. Sırski də prinsip cəhətdən belə deyək, Zalujninə bir yerdə idarə, yəni qoşunları idarə edirdi və təbii ki, bütün xəritələrdən, bütün hədəflərdən, bütün hərbi planlardan bunlar birgə işləyirdilər və prinsip cəhətdən tam şəkildə yəni bilən biri, yəni vəziyyəti bilən bir insandır. Sadəcə Zelenskiyinin bura müdaxiləsi, bilirsiniz ki, hələ Baxmutda da çıxartmırdı, Solidarda da çıxartmırdı, indi Avdeyevkada da çıxartmır. O bir mülkü insan kimi o vəziyyəti düzgün anlaya bilmir. Çünki onun üçün Avdeyevkanı verəndən sonra silah alması və yaxud müraciətin artıq elə bir çəkisi olmur. Çünki indiyə kimi heç bir istiqamətdə irəliş olmayıb. Və irəliş olmadığından bugün Münxində və yaxud harada, Amerikada və s. o neyləndirsə getməlidir. Və gündən günə, belə deyək, mərhələdən mərhələyə verilən şəhərlər, iri şəhərlər və yaxud müdafiə olunan, güclü müdafiə olunan hansıdırsa bir ərazini, bunun üçün onun artıq o müraciətin dəyəri olmur. Digər tərəfdən də siz bilirsiniz, son zamanlar indi bilmirəm, reaksiya nə tər olacaq? Zelenskinin müraciəti çox iki, yəni bir mənalı qarşılanmayıb. Çünki onun çıxışında, Münxində belə bir fikir belə deyək, yaranıb ki onda, yəni biz sizin üçün döyüşürük. Və siz bizə yardım etmirsiniz, siz özünüzə yardım etirsiniz. Yəni bu belə çıxır ki, Ukrayna artıq demək istəyir ki, siz bizə yardım etmirsiniz. Yəni bizim sizə qaytaracağımız bir şey yoxdur. Yəni onun sözündən belə götürsək onu. İndi onun ətrafında da müəyyən bir fikirlər gedir və Zelenskinin dediyinə görə burada gedən döyüşlər olmasa, yəni, sadə dillə desək, biz sinəmizi qabağa vermişik. Əgər biz sinəmizi qabağa verməsəydik, bu tanklar bizim ərazilərimizə yox, Tallində, Varşavada gəzəcək idi. Yəni, bu formada çıxışı artıq çox şeydən xəbər verir. Ona görə də Zelenski, Belənçik, yəni bu ərazilərin saxlanmasında son Ukraynalı kimi orada döyüşməsində əmirin verilməsi məhz siyasi belə deyək, məqsədlərə yönəlmiş addımlardır. Ancaq hərbi məsələlər hərbiçilər həll etməlidir. Və Zalujni ilə Zelenskinin arasında müəyyən bir fikir ayrılığı mütəmmadi olaraq biz bu haqda məlumatı alırdıq. İndi hal-hazırda bir məqamı da vurğuluyurlar ki, Bild nəşri səhv etmirəmsə bununla bağlı bir məqalə dərcələmişdi və həmin məqalədə qeyd olunurdu ki, Avdiyevka Ukraynanın müdafiə qalası idi, biraz öncə də vurğuladığınız kimi. Və onun təslim olması artıq müharibənin bitməsi anlamına da gəlir. Bu nə dərəcədə doğrudur? Həqiqətən də müharibənin müqəddəratını həll edəcək qədər əhəmiyyətli idimi? Bilirsiniz, Avdeyevka, yəni mən onu sıf, belə deyək, əməliyyatın gedişi ilə bağlı və Avdeyevkanın işğalı uğurla nəticələnməsi birinci növbədə Ukraynana havadarlıq eləyən koalisiyanın qurban verilməsidir. Çünki iki aya yaxındır Ukrayna demək olar ki, lazım olan yardım almır. Burada belə düşünmək olar ki, bu uğursuzluğu məhz onların koalisiyası yaradır ki, artıq bu məsələni bəlkə də masa arxasında həlli üçün hansıdırsa bir şərait yaratmaq və demək ki, artıq siz döyüşə bilmirsiniz, irəliyə bilmirsiniz. İndiyə kimi 200, kim deyir 300 milyard, yəni ayırmışıq, ortada 20%-dan da yuxarı işğal var. Ona görə də artıq bundan sonra ayırmaların da bir faydası yoxdur. Biz hazırda görürük, elə oxlarla da bizim əməkdaşlarımız göstəriblər, göstərməyə çalışıblar. Bu üç istiqamətdə hazırda Rusiya ordusu hücum edir, digər Avdiyevka tərəfdən də göstərilir. Bu isə bu ehtimallardır ki, hansı istiqamətdən hücuma keçə bilərlər. Necə fikirləşirsiniz? Növbəti hədəf hara olacaq? Mərkəz mi seçiləcək, şimal mı olacaq, yoxsa cənubdan mı daha çox hücuma məruz qalacaq Ukrayna? Nə baş verəcək? Ümumiyyətlə, mən deyərdim ki, Rusiya indi bu saat elə bir taktikadan istifadə edir ki, Ukrayna ordusunun ehtiyatlarının az olması, onlar karusel şəkildə döyüşləri aparılır. Yəni, bu istiqamətdə
hücum eləyirlər, onlar ehtiyatları atırlar bu istiqamətə, bu istiqamətə atanda digər istiqamətə. Çünki artıq, baxın, mən dedim sizə, 12 alay və brigada buradan artıq demək olar ki, bir qüvvə kimi, bir ehtiyat kimi hansıdsa başqa bir yerə göndərilə bilər. Digər tərəfdən artıq məlumat var ki, Rusiyanın idarəçilik əsasında Ukraynanın daxilində, ərazilərdə, məşələrdə və s. partizan hərəkətlərinə artıq keçilib və partizan hərəkətlərindən istifadə edirlər. Qatarların, belə deyək, müəyyən bir şəkildə qəzaya düşməsi və yaxud hansıdırsa müəssisələrin, hərbi təyinatlı müəssisələrin artıq avadanlıq, belə deyək, istisal olunanda onu gözləyirlər. Artıq onlar ambarlara yığılıb çıxmalı, lazım olan çıxmalı vaxtı oraya, belə deyək, atəş vurulur və ora zərbə vurulur. Və artıq Rusiyanın agenturası Ukraynanın daxilində demək olar ki, ayaq açıb və lazım olan məlumatları Rusiyaya mütəmadi olaraq verir. Ona görə də Rusiyanın verdiyi, vurduğu, belə deyək, hədəflər prinsip cəhətdən çox vaxtı öz hədəfinə atdığı çatdı, yəni vasitələr çatır. İstiqamət isə prinsip cəhətdən bilirsiniz ki, deyiblər ki, Xarkov, Odessa, bunlar Rusiya şəhərləridir. Əgər Xarkov, Odessa biri şimalda, biri canubda olan iki böyük yaşayış şəhərinin böyük yaşayış məntəqəsi və Qara dənizə çıxışı bağlaması, belə deyək, müəyyən bir şəkildə nəzərdə tutulsa, deməli həm Xarkov istiqamətdə hücumların, həm də ki Odessa istiqamətində, Zaporoj istiqamətində hücumların, o mərkəzdən də gedən hücumlar bu iki, belə deyək, iki yerə parçalamaq üçün Ukraynanın qüvvələri ola bilsin ki, bu istiqamətlər, belə deyək, döyüşlər. Əslində baxanda Aypara istiqamətində hücum etdikləri görünür. Əlbəttə, Aypara istiqamətində bu belə yaranıb. Ayparanı həmişə hərbiçilər üçün bu buradan, belə deyək, hücumu inkişaf etdirib, bu istiqamətdə də inkişaf etdirib, burada yaxınlaşdırıb, müəyyən bir şəkildə bu ərazini, belə deyək, mühasirəyə almaq və bununla da cəfənin genişliyini azaltmaq. Yəni, indi bu saat 800 kilometrdən yuxarı cəfə genişliyi var. Artıq Avdiyevkanın imkanlarından artıq 10-12 kilometrəyə kimi cəfə genişliyindən artıq onlar azad olunublar. Ona görə, yəni, belə deyək, qısalıb və orada da təbii ki, olan qüvvələr ehtiyat kimi başqa bir yerdə istifadə oluna biləcəklər. Ukrayna isə hal-hazırda, belə deyək, müdafiənin biri var ki, planlı şəkildə keçəsən, biri də var ki, məcbur şəkildə keçəsən. Təbii ki, məcbur şəkildə keçən müdafiə o qədər də dayanıqlı olmur. İndi bu saat isə vəziyyətin inkişaf etdirilməsi hardasa martın ortaları, martın axırına kimi, o da hava şəraitinə görə ola bilsin ki, hansıdırsa, belə deyək, müsbət hava şəraitin müsbət təsiri ola bilər. Mart ayının sonu və yaxud aprel aylarında baxır hava nə tərk edəcək. Demək olar ki, hər iki tərəfdə artıq aktiv döyüşlərin, belə deyək, ehtimalı çox azdır. Və bu ay ərzində Rusiya çalışacaq ki, maksimum nəyədirsə nail olsun. Təbii ki, burada həm seçkilər var, həm də ki, hava şəraitinə görə onlar maksimum çox gözəl izah elədi Şair müəllim. Əslində, Ukraynanın itirdiyi ərazilər, itirməkdə olduğu əraziləri vurğuladınız. Bir tərəfdən də yardımları vurğuladıq ki, əslində artıq müharibənin elə bir nöqtəsindədirlər ki, bu bir rol oynamayacaq. Yəni, Ukraynanın belə başa düşürük ki, qalib olması artıq bir möcüzədir. Sergey Lavrovdan bir açıqlama gəldi və dedi ki, Moskva hər zaman danışıqlara hazırdır. Kiyev ortaya qoyduğu qadağanı aradan qaldırsa, biz masaya əyləşməyə hazırıq. Bəs bu qədər itkidən sonra Zelenski əyləşəcəkmi danışıqlar masasına? Birincisi, Zelenski hələ belə bir fiqurdur. Ona haçan deyəndə oturacaq, əyləşəcək, haçan deyəndə o duracaq. Və siz bilirsiniz ki, il yarım bundan əvvəl sülh müqaviləsini həm də Türkiyədə prinsip cəhətdən artıq masalar hazırlanmışdı. Ancaq ki, indi bu saat ortaya çıxır ki, Johnsonun belə deyək sözü ilə Zelenski o masada oturmadı və müharibələşdi. Müharibə indi bu saat bunların belə deyək, bu prosesin davam etdirilməsinə
hərbi sanayi komplekslərin təsiri çox böyükdür. Böyük dövlətlərin hərbi sanayi kompleksləri indi bu saat gəlir əldə edirlər. Və o milyardlar da hansı ki ayrılırlar bunlara, onlardan yarıdan çox həmən o dövlətdə qalır. Ona görə də hərbi sanayi komplekslər, əgər biz ümumiyyətlə müharibələrin tarixinə baxsaq, müharibələrin uzadılmasında və onların belə deyək, müharibənin yaranmasında hərbi sanayi komplekslərinin rolu çoxdur. İndi bu saat ABŞ-da hərbi sanayi kompleksi demək olar ki, tam şəkildə işləyir, müəssisələri artır, gəlirləri artır, hətta iki növbəli işə keçirlər, üç haqqında danışırlar. Bu da əlbəttə gəlir gətirən böyük bir dövlət, böyük dövlət və o dövlətin içində ən güclü hərbi sanayi kompleksi olan orada da, Fransiyada da, Almaniyada da bunlar indi bu saat prinsip cəhətdən siyasətə və qəbul etmiş qərarlara təsir etməsi istisna olmur. Ona görə əgər onların təsiri azalarsa, əlbəttə masa arxasında oturacaqlar. Yox, onların təsiri güclənərsə, düşünürəm ki, bu belə də davam edəcək. Elə bir hansıdırsa irəliş Ukrayna tərəfindən gözlənilməyəcək. Ancaq ki, bu sadəcə döyüşlər uzadılmasına doğru gedəcəkdir. Çox təşəkkür edirik Şair müəllim, ətraflı şərhiniz üçün. Belə hörmətli tamaşaçılar, bugünlük ölkə və dünya gündəmindən sizə çatdıracaqlarımız bunlardan ibarət idi. Qismət olsa sabah eyni vaxtda, eyni məkanda yenidən görüşünüzə gələcək. Gecəniz xeyirə qalsın. Araba Azərbaycan toprağı. Nagorno Karabakh adı çəsi Azərbaycanı. Azərbaycan öz suverenliyini bərpa etmiş.